Salam değerli dinleyiciler. Bugün size yazınki oxuya verilişində Məmməd Süleymanovun Stockholm sindromu adlı yazısını təqdim edirik. Müəllif yazısında çox ciddi və taleh yüklü məsələyə toxunub. Dinləyin və dinlədin. Bugünün Azərbaycanlısı xalis fərdiyyətçidir. O qədər fərdiyyətçidir ki, əmindir, ona özündən başqa heç kim kömək etməyəcək. Əmindir ki, heç kəsə inanmaq olmaz. İlk növbədə də dövlətə. Dövlət onu incirəcək, qonşu aldıracaq, iş yoldaşı satacaq. Odur ki, əsl türmə qanunları ilə yaşa. İnanma, istəmə, qorxma. Doktrinaya çevrilmiş üç kəlmə və bu xüsusiyyətlərdə hamı yumruq kimi birdir. Elə bu fərdiyyətçilər də öz oxşarlıqları ilə ümumiləşərək özlərini xalq adlandırır. Çoxdan bəllidir, totalitar rejimlərin özlərinə layiq də xalqları olur və bu rejimdə yaşayanlar üzərlərində dövlətin amansız presini hiss etməkdən mazaxitcəsinə ləzzət alır. Sanki bununla fəxr deyidir. Dövlət mənə əzirsə deməli dövlət güclüdür. Əsl Stockholm sindromu. Bu terminlə terroristlərin əlində olan girovları da tədricən öz cəlladlarına ehtiram və həmrəlik hisslərinin yaranmasını ifadə edirlər. Nə vaxtsa 35 il əvvəl İsveç paytaxtında terroristlər bankda girovlar götürüb və polisin hücumu vaxtı da xilas olduqlarından sonra da girovlar terroristləri müdafiə edib. Eyni illə 1979-cu ilin 20 noyabrında Məkkədə olduğu kimi. O vaxt Cüheymanın dəstəsi Məkkəni tutmuşdu və yüzlərlə girov da onların tərəfinə keçmişdi. Adi Azərilərin içində bir Stockholm sindromu yaşayır. O, dövlətə inanmır. Ancaq onu represiya etməyən dövlətə də hörmət bəsləmir. Bu dırnaqarası tənhaların toplusunu xalq edən də o ümumi qorxu, inamsızlıq və inanmadığına mütiliyidir. Fərdlər öz fərdiyyətçiliyində kollektiv kimidir. Adi Azəri bilir, dövlətdən heç nə tələb etmək olmaz. İstəməyə yalvarmaq yenə də olar, ancaq tələb etmək mənasız və qorxuludur. İstər prezidentdən, istər deputatdan, istərsə də JEK müdüründən. Faydası yoxdur. Onsuz da kömək etməyəcəklər. Odur ki, atomlaşmanın və yadlaşmanın total olduğu bugünkü cəmiyyətdə hər kəs başlı-başlıdır. Xalis fərdiyyətçilər bilir ki, oğlanın xilası onun öz işidir. Dövlətin və digər fərdlərin köməyinə ümid olsa, daha da tez suyun altına gedəcəklər. Haradasa xalqlar var. Onlar ya dövlətə, ya da kollektiv gücə inanır. Oralarda fərdlər küçələrə təkcə ona görə çıxmır ki, qalib gələ biləcəkləri təqdirdə yer cənnətinin bərqərar olacağını inanırlar. Yox, ona görə çıxırlar ki, əmindirlər, dövlət onlara borcludur, dövlət onlar üçündür, dövlət mütləq yardım etməlidir. İçlərdəki bu inam onları mübariz və mobil edir. Bu əminlik onları xalis fərdiyyətçi olan Azərilərdən fərqləndirir. Azəri isə bir anda şübhə etmir ki, o və dövlət kəsişməyən xətlərdir. Şübhə etmir ki, çətinə düşəndə dövlətdən də, qonşudan da, tanışdan da heç nə gözləməməlidir. Öz növbəsində o da başqalarına yardım etməməlidir. Və bu ölkə məhşər ayağı deyil, bu ölkə cəhənnəmdir. Cəhənnəmdə isə hər kəs öz cavabını özü verməlidir. Bununla da yaşayış taktikası özünə xidmət olan fərdiyyətçi Azəri toplumu formalaşıb və sümükləşib. Cəmiyyət çoxdan atomlaşıb. Hər kəs özünə, hər kəs özü üçün. İndi bu atomlaşmaya tənhaların kütləvi darıxma hissi də qoşulub. Erik Hoffer Həqiqi İnamçı kitabında yazırdı. Kütləvi hərəkatların vaxtının çatdığını göstərən əsas əlamət insanları çulğayan darıxma hissidir. Hamı tənhalığına qapılıb darıxır. Və bu totaldır. İnsan darıxma hissi ilə uzun müddət yaşaya bilməz. Ya bu mənfur hiss onu yeyib dağıdacaq, ya da ona qalib gəlmək üçün fərd səfərbər olacaq. Və tarix göstərib ki, yalnız ikinci variant mümkündür. Çünki hadisələr birinci variantla getsəydi, bəşəriyyət bu gününə qədər sağ qala bilməzdi. Hoffer haqlı çıxacaq. Geniş yayılmış darıxma hissi insanları səfərbər edəcək. İnsan darıxırsa, deməli barışmayıb. Deməli özünü boz çoxluqla qarışdırmaq istəmir. Sadəcə bunu anlamaq üçün əvvəlcə boz çoxluq qara azlığa hakimiyyətə gətirməliymiş ki, darıxan adamlar boz çoxluğa da, qara azlığa da layiq olduqları yerlərini göstərsin. Darıxma hissi inkişafın lokomotivinə çevriləcək.